Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin növbəti iclasında qurumun dəmir yol nəqliyyatının və elektrovozların dartqı sisteminin elektrik təchizatının səmərəliyinin artırılmasının müzakirəsi aparılıb. Tədbir çərçivəsində dəmir yollarının inkişaf strategiyasında qənaət, xidmət keyfiyyətinin artırılması və mənfi ekoloji təsirin azaldılması kimi mühüm amillərdən bəhs olunub. Xarici şirkətlər tərəfindən bu sahənin inkişafı istiqamətində yaşıl həllər təklif edilib. Bildirilib ki, təqdim edilən vasitələr qatarların idarə olunma prosesini mərkəzləşdirməyə və avtomatlaşdırmağa xidmət edəcək. Bu istiqamətdə Azərbaycan Texniki Universiteti dəmir yollarında elektrik enerjisindən istifadənin, dəmir yollarının təchizatının mövcud vəziyyətin təkmilləşdirilməsi ilə bağlı və dəyişən sabit cərəyandan dəyişən cərəyana keçidin səmərəliyi ilə bağlı müəyyən bir tədqiqatlar aparır. Və biz bununla bağlı Astom şirkətinə də xahiş etdik ki, çünki bilirsiniz, Astom şirkəti Azərbaycanda elektrik enerjisi təchizatı ilə bağlı Azərbaycan dəmir yollarından işləyən əsas şirkətlərdən biridir. Və biz Astom şirkətinin rəhbərliyi ilə görüş zamanı bu mövzu istiqamətində müvafiq bir workshopun, seminarın keçirilməsini təkid etdik. Ölkəmizdəki 4271 kilometrlik dəmir yollarının təxminən 60%-i dəmir yol infrastrukturunun modernləşdirilməsi çərçivəsində elektrikləşdirilib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti İdarə Heyəti sədrinin müşaviri Füzuli Quliyevin sözlərinə görə, 2010-cu ildən ölkəmizdə dəmir yolları sürətlə inkişaf edir və bu, ilk növbədə onun elektrikləşdirilməsi ilə bağlıdır. Lokomotiv və vaqon parkının yenilənməsi məsələsinə də diqqət çəkən müşavir əlavə edib ki, birgə həyata keçirilən işlər elektrik enerjisi istehlakının azaldılması və dəmir yol nəqliyyatının idarə olunmasının avtomatlaşdırılmasına yönəlib. Fransanın Schneider Electric şirkətinin Mərkəzi Asiya ölkələri üzrə baş meneceri Dan Flaşiano dəmir yolların inkişafı sahəsində yaşıl həllərə toxunaraq bildirib ki, sözgedən texnologiyalar vasitəsilə dəmir yol infrastrukturu daha dayanıqlı olacaq. Adı çəkilən sahənin inkişaf etdirilməsi və kadr potensialının təkmilləşdirilməsinə gəldikdə isə Azərbaycan Texniki Universiteti olaraq bir sıra bizim ixtisaslar var. Demək, dəmir yolları istiqamətində əsasən nəqliyyat sisteminin qurulmasından bağlı, onun texnoloji, texnik və texnoloji vəziyyətindən bağlı ciddi bizim universitetimizdə əlbəttə həm elmi tədqiqat işləri aparılır və kadr hazırlığı həyata keçirilir. Bu proseslərin hər biri bizim Azərbaycan Texniki Universitetində diqqətlə öyrənilir və bu istiqamətlərdəki təkliflərlə bağlı yaxın zamanlarda biz demək ixtisaslarda müəyyən xüsusilə magistr ixtisaslarına müəyyən dəyişiklik etmək istəyirik. Dəmir yol nəqliyyatının səmərəliyinin artırılması istiqamətində görülən işlərə diqqət çəkən Alstom şirkətinin ölkə üzrə direktoru Elşin Zeynalov, adı çəkilən Fransa şirkəti ilə Azərbaycan arasında lokomotiv parkına texniki dəstəyin göstərilməsinə dair sazişin imzalandığını bildirib. Sazişə əsasən Alstom şirkəti Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti tərəfindən Fransa şirkətindən alınan lokomotivlərin təmiri üzrə gələcəkdə texniki dəstək göstərəcək. Şirkət həmçinin sürətli qatarları, tramvayları əhatə edən və sərnişinləri üçün digər həllər, eləcə də şəhər infrastrukturuna uyğunlaşdırılan xidmətlər təklif edir. Bundan başqa dəmir yol nəqliyyatı ilə təhlükəli yüklərin daşınmasında təhlükəsizliyin təmin edilməsi də başlıca məsələlərdəndir. Qeyd edək ki, tədbir zamanı qarşılıqlı sual doğuran məsələlər ətrafında da fikir mübadiləsi aparılıb.